Salam, özü təqdim edin zəhmət olmasa. Həsən Millətoğlu, müharibə veteran şəhid qardaşı, Ağdaş rayon sakini. Ağdaş rayon sakini. Bəli. Neçənci illərdə müharibə? 91-92-ci. 91-92-ci illərdə. Deməli, belə deyək, biz Ağdaş rayonunda bir məsələ ilə bağlı araşdırma aparmaq məqsədindən belə rayonda araşdırma aparan zaman sizi bizə məsləhət bildilər ki, siz daha yaxşı Həsən Millətoğlu, hansı ki şəhid qardaşı, İlqar Millətoğlunun qardaşı kimi, bəli, sizi bizə məsləhət bildilər. Biz bir məsələni, bir nüansı sizdən öyrənmək istəyirik. Biraz öncə də sizin qardaşınızın adına olan küçənin giriş tərəfində olan zaman, bəli, siz bildirdiniz ki, qardaşınızın trafaretini tualetə vurublar. Məhlənin, məhlədə tualet var, əyaq yolu. Şəhid, yəni bir tərəfdən hörmət əlaməti göstərib adını küçəyə veriblər, bir tərəfdən siz vurğuladınız, səhv etməyəm, səhv edəmsiniz, insəhv deyirsiniz, əyaq yoluna vurublar və şəhid adına olan küçə bərbat vəziyyətdədir, belə vurğuladınız. Tamamilə düz buyurursunuz, həmin trafereti qardaşımın daşıyan küçədə əyaq yolunun üstünə vurublar. Bu tək qardaşıma olan hörmətsizlik deyil, tək mən qardaşıma eləmirlər belə hörmətsizlik. Gördünüz, bax, bu Afbankin yerində. Bura. Bəli, bəli. Deməli, onda biz siz belə deyək, bu müsahibə üçün seçdiyimiz yeri, yəni boş yerə görə seçmək. Hansısa bir belə məqam var. Aha, buyurun. Afbankin yerində şəhidlərin kompleksi, bir abidə var idi. Bütün şəhidlərin şəkilləri var idi. Bu həmin bu kompleksi, bu yerini bundan əvvəlki icra başçısı Rafin İftaliyev şərəfsiz tərəfindən bura satıldı. Kimə satıldı, nə tər satıldı, bu bankın prezidenti, buranın kimi alı bilinmədi. Yəni, bu yer şəhətlərin demək olar ki, qanın satıldı da, qanın satıldı artıq. Başqa mən heç söz tapıb deyə bilmirəm. Yəni, buranın əvvəlki abidə olan vaxtın şəkilləri var mı sizdə? Şəkilləri var sizdə hansısa bir, ki burada abidə olubdur. Var. Bizə təqdim edərsiniz, Əhməd olun. Mən gözümü isə eləyərəm təqdim. Yəni, buradakı şəkillərdədir, hamısı var məndə. Burada keçənlər insanlar o şəhidlərin ruhuna fatihə oxuyardılar, dua verərdilər, gənclərimiz tanıyırdılar, eləyirdilər. Halbuki buranın Rafin İftaliyə pul dərdindən nə qədər milyona satdı Afbanka. Buranı da alan nazir bir anlara düşünməli idi ki, sən nazir döl idin. Nazir dediniz, nazir dediniz. Yəni, əminsiniz ki, bu kansa bir nazirə məxsusdur? Təbii ki, başdan... Bilirsiniz mi, hansı nazirə məxsusdur? Onu yalan deyər, amma yəni, yəqin ki, elə bilin ki, bu bankdan açılışa nazirlər deyənir da arxasında. Birində mən hər hansı bir nazirin yalanını indi həqiqətən də adlandıra bilmərəm. Amma bu Afbank kimə məxsusdursa, hansı nazirə məxsusdursa, o təbii ki, yaxşı bilir. Amma həmin nazir bilməli idi ki, 25 il, 26 il bundan qabaq o nazir deyil idi. Bu şəhidlərin qanı üstündən gəldin nazir olduğuna müstəqil. İndiki icra başçısı Tofiq İbrahimovdan öncəki icra başçısı belə deyək də Rafiq Niftəliyev tərəfindən satılıb. Hə, satılıb, bəli. Dəqiqliyin. Yaxşı, belə deyək, siz rayonda yaşayırsınız, daha yaxından tanıyırsınız, daha yaxşı bilirsiniz. O dönəmdə, hansı ki, dediniz ki, bura abidə kimi, o abidə olubdur, sonradan banka satılıb. Yəni, bu dönəmdə, yəni buranın abidə yerini satılan dönəmdə olan vəzifədə olan məmurlardan icra başçısı müavinim olsun ya indi icra başçısının özünü dedik və yaxud da ki bir şəhər Ağdaş rayon baş memarı olsun onlardan hər hansıların kimləri bilirdiniz təxmini, kimləri var idi vəzifədə? Burada o Rafin İftaliyev idi, onun müavini Osmanov Cavid idi, indi parlamentdə deputat vəzifəsində yerləşibdi. Yusuf Zədə İsmail idi. Yəni, indiki deputatın müavini olan vaxtı satılıb bu. Bəli, bəli. Yusuf Zədə İsmail idi. O vaxt işləyən icra. İndiki birinci müavini. Bəli, bəli. Səhv eləmirəmsə, o vaxtı şəhər icra nümayəndəsi səhv eləmirəmsə. Burada bəlkə o Güncadın Müşmətləmin indiki direktoru Nərman var. O şəhər icra nümayəndəsi. İcra nümayəndəsi şəhər sovetində işləyirdi. Səhv eləmirəmsə. Bəlkə də o səhv edirəm. Yəni, bunlar olan ərəfədə satıldı. Satılmayan nə qalıb ki, nəyə? Yəni, mən belə düşünürəm ki, ən azından bizim, belə deyək, bu sistemiz şikayətə baxan məmurlar, ölkə başçısı və yaxud da digər səlahiyyət şəxslər həmən dönəmdə, emin, bura hansı ki, şəhid abidəsinin yerini ki, satıb, banka satıb, bank yerinə kimi satıblar, həmən dönəmdə vəzifədə olan məmurlar hər biri məsuliyyət daşıyırlar. İnzibat, belə deyək də, məsuliyyətə cəlb olunmalıdır ən azından. Təbii ki, onlar hər birisi cinayət məsuliyyətə cəlb olunmalıdır. Çox təəssüf ki, heç birisi cinayət məsuliyyətə cəlb olunmuyubdur.
Bak burada da Abbank durur, ürək dağıtıyor. Heç bu heç bir vaxta işləməyəcəkdir. Niyə görə? Şəhidlərin ruhu qoymaz axı. Qoymaz axı, işləyə də bilməyəcək, qalacaq. Onlar hamısı cinayət məsuliyyəti. Amma çox təəssüf ki, açılmadı cinayət məsuliyyəti. Çox təəssüf ki, biri getdi deputat mandat aldı, millət vəkili oldu. Bir çoxu müavin oldu, hərəsi bir tərəfdə. Yaxşı, bir məqamda sizdən dəqiqləşdirək. Deməli, biz yenə deyirəm, bu araşdırma aparan zaman bu haqda bizə şikayətlər daxil. Onsa araşdırma aparan vaxtı. Bəs bizə deyirlər ki, bu məsələyə belə deyə araşdırmaya başlamayın. Günahkar çıxarsınız, səhv çıxarsınız. Nəyə idi, nəyə görə deyirdilər ki, şəhid bir neçə şəhid ailələrinə əvvəlki icra başladı. Hansı ki, torpağı satan məmur, şəhid abidəsinin yerini satan məmur işini ehtiyatı tutub. Nə tər tutubdu? Şəhid ailələrinə belə deyək, bir neçə şəhid ailəsinə qol çəkdiribdir və şəhidlərimiz hamısı eyni bərabər səviyyədədir bizim üçün. Amma sizin qardaşınızın yəni biraz belə deyək, adına küçə var, belə yəni biraz tanınıb, yəni həmişə adı hallanır, ən azından sənədlərdə də adına küçə var. Bir şəhid qardaş kimi, şəhid ailəsi kimi siz elə bir sənədə imza atmısınız? Absurd bu, hamısı yalandır. Mən gülmək tutur, bu hansı imzadan söhbət edə bilər. Mən belə bir dənə onda sual qoyuram ortalığa ki, sizin özünüzə də və bütün Azərbaycan xalqına da hər bir kəsə, gün, sizin hər bir, bütün Azərbaycan xalqı sizin özünüzə də kimsə gəlib sizə desə ki, atazın qəbrinin və ya da başdaşının və ya da nə bilmirəm, burdan götürəm, alaq bir pulu və ya da imza, sən razı ver. Kim buna razı verər? Yəni elə bir şey yalandır söhbət? Yalandır, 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 tamamilə, heç elə bir şey olmayacaq. Onu hansı ki, o şərəfsiz alçaqca gətir yanıma, mən sübut eləsin, görək, hara, o imzanı göstərsinlər, çoxsunlar gözümə. Çoxa bilməsələr, mən bu barmaqlarımı çoxacağım onların gözünə. Yalandır, absurd yalandır. Yalandır, şərəfsiz alçaqlar. Belə dağılıb tökülərsə, nə sən eləyərlər, onlara nə sən gözləcəyin? Nə sən gözləcə həyatda? Yalan, yalan, tamamilə yalan məlumatlardır. Heç inanmayın ki, belə bir şey ola. Mən inanmıram. Çünki niyə görə? O vaxt 99-cu ildə zəlzələ olanda, arkadaşlar, şəhidlərin başdaşı orada 7-dən çıxılmışdı. Onun çayı gedən qırılmışdı, 4-ü yıxılı vəziyyət idi. Hamısı qara mərmər, bahalı daşlar. Halbuki onları yığıb, qaldırıb cəhətini qoyma olar yerinə və marafonlar keçirildi. 240 milyon manat pul yığıldı. O vaxtı Şirvanla, ha. 240 milyon manat, 240 başqa Şirvan yanı. Halbuki o pul da yığıldı, getdi, oraya gətirdilər, kroşkadan başlaş qoyurlar, üstünə trafelet vurdular. Bu da şəhidlərə hörmət. Bu da şəhidlərə hörmət. Yəni, bunlardan nə sən gözlə həyatda? Həyatda bunlardan nə sən? Bugünkü olaylar da buna əyanı sübütdür. İşığı kəsmək, qazı kəsmək, şəhidlərə olmazın hörmətsini eləmək. Nələr var? Mən sizə bir şey də vurğuluyum ki, hər hansı bir şirkətdə işləyəndə, şirkət o insanı sığortalayanda, başına hər hansı bir qəza gələndə, ölüm hadisəsi belə olanda 50 min dollar civarında ona qan pulu ödənilir. Amma bir günlərin baxın ki, hər hansı bir şirkət dövlətdən bağırır çıxır. Şəhidə 11 min manat qan pulu verir, ödənilir. Şirkət hər hansı bir vətəndaş öləndə ona 50 min dollar civarında qan pulu ödəyir. Baxın fərqə, baxın müqayisəyə, baxın bizim bu parlamentin, millət vəkillərin apardığı uğurlu siyasətə. Bəs deyirlər bizim iqtisadiyyatımız inkişaf edir, güclü inkişaf edir. Hanı iqtisadiyyatı? İnkişaf etmir demək istəyirsiniz. Hanı neft üzərində qurulubdur bunlar hamısı. Hanı? Bizə həmişə götürüb Ermənistanla müqayisə edirlər. Görsün, bizi Türkiyə ilə müqayisə edirlər. Halbuki biz 10 milyon əhaliyik. Fikirləşək, 10 milyon əhali xalq. Bir şəhərin xalqı döyülüyük. Bir şəhərin xalqı döyülüyük. Moskvanın 14 milyon əhalisi var. İstanbulun 23 milyon. Bir şəhərin əhalisini bunlar idarə eləyə bilmirlər. Əksinə şəhidlərin pulunu, şəhidlərin yerini, şəhidlərin... Nə bilmək, hansı... Mən 5 torpaq götürə bilmirəm özümə. Deyək, mən əksinlə nəsə bir şey xüsusi fərdi ev getirib. Şəhidlərə burada ağlaşırlarında, 55 şəhid ailələrinə ev verilən Rafiq Müxtəliyev dövründə həqiqətdir bu. Hər razı qoyulub satıldı. Mən özüm evi puldan almadım mı? Şəhid ailələr üçün ayrılan hər razı qoyulub. Bəli, hər razı qoyuldu. Ən aşağı minimum. Söhbət nə zaman dediniz ki, Rafiq Niftəliyevin o binadan evi var başqa bir şəxsin adına? Başqa bir şəxsin adına 4 otaqlı evi də var. Həqiqətən də var orada. Amma başqa, bu günlə bunu heç bir əyanı surətdə sübut eləmək olmaz. Çünki başqa bir şəxsin adınadır. Amma 4 otaqlı Rafiq Niftəliyevindir. Orada başqa-başqa adamlar da almışlar. Çox təəssüf ki, onlar qorxdular. Təəssüf ki, qorulanı satdılar. Amma orada şəhid ailələr və əlilər arasında hər razı keçirdilər. Kimin daha çox pul var? Yəni bizim ailə düşən
bir neçə otaqlı ev, iki otaqlı nə oldu, o da qəbuldu. Yəni pulumu verdim, aldım. Kreditdə düşdüm, pulumu verdim, aldım. Amma mən neçə illər o kreditdə ödədim. Ev yiyəsi olum deyən. Qardaşım bundan tərmi şəhid olmuşdu. Bu şəhidlər bundan görə şəhid olmuşdur. Mən özüm bu günlərim bilirsin nə deyirəm, dilimə gətirib deyirəm. Mən çox təəssüf hissi keçirirəm döyüşdüyüm üçün. Çox təəssüf hissi keçirirəm. Bunlar çox da parlamentdə və ya da televiziyada, Azərbaycan dövlət televiziyalarında çıxış eləməsinlər ki, Ermənistan belə, Ermənistan belə. Müharibə olsa getməzsiniz. Çox təəssüf. Yox, vətən şirindir. Vətənin tərəfindən mən özümlə, balalarımı, ailəmi şəhid eləyərəm, razı olaram. Vətən ayrı. Ancaq bu məmurlar üçün, beləsi alçaq insanlar üçün, şəhidlərin haqqını yiyən insanlar üçün mən heç bir baxıram. Bəli, belə bir şəhid ailəsin, təbii ki, yerini satan bir məmur üçün döyüşməyəm. Vətənlə oyun olmaz, vətən bizim hamımızın vətənindir. Vətən bizim hamımız. Mən belə... Sizə Rafiq Niftəliyevin oğlu şəhid olsa, yenə öz oğlunun abidəsini satardı o? Belə çıxır ki, satardı o. Satardı? Bəli, satardı. O nəslini də satardı, bəzi vətən tarih. O hakimiyyətən, bir sağ ola hər şeyini satardı. Satardı o. Mən ona inanıram. Tam əminlikdə. Müəyyən məmurlar da mən gözləyirəm ki, bunu satardı. Mən bayaq ki, söhbəni niyə gətirdim ki, 10 milyon əhaliyik. Bir şəhərin xalqı böyüyük. Otursunlar, Moskvada 14 milyon əhali yaşayır. Moskva, bir Azərbaycan boydadır. Dövlət, paytaxtı, bir Azərbaycan, həqiqətən bizə Azərbaycan paytaxtı boyda, dövləti boyda paytaxtı. Baxın orada, 700-dən yuxarı bir dənə şəhərdə zavod fabrik var. Bizdə hanı? Yalanla işlədirlər orada, burada. Bizə məşğulluq tədərindən ayrılan pulu yüksək şəhərdə, acından ölməmək üçün verirlər. Dəfələrlə prezident adam müraciət eləmiş ki, qaldırın bu maaşı, 300-350 lirik. Bu sosial yardımı sadələşdirsinlər. Səlim Müslümov alçaq, sənin bu yardımını kəsdi. Tək məndən yox, insanların hamısından. Bu sosial yardım birinci müharibə veteranlarına, müharibə qazilərinə bir dəfə 55 manat yox, verin 255 manat, 300 manat. Verin şəhid ailələrinə 1000 manat. Mən razıyam. Müharibə qazilərdir. Bayaqlarım göstərdim o kürəyini. Nə gündə? Onlar canlı şəhiddirlər. Onlar canlı şəhiddirlər. Lazım idi hökmən biz də əlimizi, ayağımızı gülləyə verir. Deyib, qırıl edib, gələkdir bizdə. Bizdə nə əlilər, nə şəhidə. Müharibə Qarabağ əlilərinə, şəhidlərə. Ümumiyyətlə, Qarabağ əlil deyəndə mən ürəyimə ağrıyım. Mən əlil anadan gəlmə olur. Müharibədə canlarını fədakarlıqla bir hissələrini itirmiş. Nə deyim, biri şəhid olur, biri də canlarını bir parçanı itirmiş qazilər bunlar. Onlar əlil anadan gəlməyə deyilir. Bunlar əlil qoyurlar. Oldu. Çox sağ olun. Çox sağ olun. Təşəkkür.